bir insan olarak görünmezdik. Daha hoşbakt olardı. Ama problemler bilgisayardan başlayır. Problemler mükayeseden başlayır. Ben özümü çimlerle mükayese edirəm, probleme düşürəm. Deyirəm, bak filan kəs məndən yaşlandı, ama gör nə qədər qabağa getdi, gör nə qədər inkişaf elədi. Mən heç nə, mən imtihandan kəsildim, mən instituta girə bilmədim, mən onun kimi müvəffəq evliliyi edə bilmədim, mən onun kimi maşına sahib ola bilmədim, mən onun kimi evə sahib ola bilmədim, mən onun qədər gözəl deyiləm, mən onun qədər yaraşıqlı deyiləm, mən onun qədər yaxşı danışa bilmirəm, özümü ifadə eləyə bilmirəm, mənim onun qədər dostlarım yoxdur, məni onun qədər sevən yoxdur. Bəsdirin bu müqayisə tələsinə düşdünüz. Bu müqayisə tələsinə, bu tələdir, tələ. Beynimizin bizə olan tələsidir. Bizi tələyə salır ki, bizi bədbəxt eləsən, bizi biçarə eləsən. Hətta nəinki özümüzə, ailəmizə də rəhm eləmirik. Otururuq, öz xanımımızı başqasının xanımı ilə müqayisə edirik. Öz bəyimizi başqasının bəyi ilə müqayisə edirik. Öz övladlarımızı uşaqlıqdan, bu əfsuslar olsun ki, hər bir cəmiyyətdə var, bizim də mental cəmiyyətimizdə var. Ata-analar uşaqlarını müqayisə edir. Xalqın uşaqlarına baxın, özünüzə baxın. Xalqın uşaqları ilə daim müqayisə olaraq böyümüş insanlarıq biz. Cəmaatın oğlanlarına bax, özünə bax. Cəmaatın qızına bax, özünə bax. Cəmaatın gəlinə bax, özünə bax. Daim bax, bu şəkildə böyüyürük, bu şəkildə ailələrimiz olur, bu şəkildə ailələrimiz qurulur və bu şəkildə ailələr dağılır, bu şəkildə özümüzü bədbəxt hiss eləyirik, özümüzü çarəsiz hiss eləyirik. Bugün sizə dediyim birinci söz, birinci həyat fəlsəfəsi, birinci psixoloji rahatlığı təmin edən məsələ müqayisəni qoyuruq kənara. Bir yerdə sadəcə özü müqayisə eləyə bilərsiniz, o da çünki müqayisə biraz da təbiidir, qaçmaq olmur müqayisədən. Misal üçün Allaha şükür eləmək üçün ki, ilahi Allaha şükür, çoxunun ola bilər xəstəlikləri ola, problemləri başından aşağı daşağı, müharibə içində falan. Misal üçün bizim əmniyyətimiz var, bizim bitcə yeməyə çörəyimiz var, Allaha şükür, şükür edəcək miqdarda müqayisə məqbuldur. Müqayisə məqbuldur. Amma istəyəsən, müqayisə eləyəsən ki, özünü əzəsən, bu bədbəxtçilikdir. Müqayisə eləyirsən başqaları ilə ki, balovu əzəsən, bu bədbəxtçilikdir. Müqayisə eləyirsən ki, öz həyat yoldaşını incidəsən, bu biçarəlikdir. Bu çarəsiz bədbəxtçilikdir. Bu müqayisələrdən mütləq şəkildə xilas olaq. Xilas olun. Və bunu bilin ki, siz özəlsiniz. Siz Allahın özəl məxluqusunuz. Sizi Allah məxsus yaradıb, özəl yaradıb. Özünüzü kimlə isə müqayisə eləməyin. Birinin ola bilər gözəl səsi ola, sizin də gözəl istedadınız ola bilər. Ola bilər birinin gözəl cəmalı ola, sizin də gözəl batininiz ola bilər. Ola bilər birinin varı dövləti çox ola, sizin dərkiniz, idrakınız çox olar. Allah hər kəsə bir özəlliyi verib, o özəlliyi tapın, Allahınıza şükür edin. Özünüzü heç kimlə müqayisə etməyin. İnanın, müqayisəni qoysanız kənara, görəcəksiniz ki, rahat, filan kəs maşın alıb, baxalı maşın, nə gözəl, laf yaxşı, sağlığına qismət. Mən ala bilmədim, mən bədbəxt oldum, filan kəs işə girdi, mən 3 ildə iş dalınca tapa bilmədim, 3 gün iş dalınca gəzdi, tapdı, sənə var. Ona Allah onu məsləhət verib, bəlkə sənin məsləhətin deyil, bundadır ki, biraz gəzəsən, bəlkə sənin məsləhətin bundadır ki, biraz bu şəkildə yaşayasan. Sən onu bilə bilməzsən, Allahın sənin haqqında olan təqdirinə inan, əlbəttə çalış, əlbəttə zəhmət çək, amma özünü müqayisə eləmə, özünü özünlə müqayisə elə. İmam Kazım əleyhissalam buyurdu, əgər bugünün dünəninlə bərabər olarsa uduzmusan, bugünün dünənindən pis olarsa, Allahın rəhmətindən uzaq düşmüsən, ilahi nifrinini qazanmış olursan. Bugününü dünəninlə müqayisə elə, özünü qabağa apar. Amma özünü başqa insanla müqayisə eləmə.
Özünü heç kimlə müqayisə eləməzdim, heç kimlə. İnsanlar özü üçün yaşayır, hər kəsin özünün problemi var kifayət qədər. İnsanların zahirinə baxma. Bizi bədbəxt eləyən məsələlərdən də biri bu sosial şəbəkələrdir. Mən deyərdim, bu sosial şəbəkələr içərisində ən pisi Instagramdır. İndi o TikTok falan onlarla ilişim yox. Onlar ümumiyyətlə lazımsız şeylərdir. Instagram bu sosial şəbəkələrin içərisində mənim araşdırmama görə insanı daha məyus eləyir həyatdan. Bilirsiniz niyə? Çünki insanlar o anlıq, o ləhzə, anlıq o xoşbəxtliklərin, o yalancı gülüşlərin, hətta doğrusu da ola bilər. Həmin anda ola bilər gülüb qoyub. Amma o deməkdir ki, 5 dəqiqə bundan qabaq hər şey əlaydı onun üçün, ya sabah onun üçün hər şey əladır. İnsanlar o ən xoş anların, xoş yerdə olanda o bağın, baxçanın ən gözəl tərəfin gedib, o çirkli tərəfindən çəkib qoymayacaq ki, evin o ən gözəl cüşəsin. Biz onları görürük, özümüzü o beyin avtomatik özü müqayisə edir. Məxsusən dayanmadan sən səhifələrə girsən, ora girsən, ora çıxsan, insanların bu cür xoş həyatını görüb müqayisə eləyə bilərsən. İnsanın xoş həyatını görsün, nə yaxşı özü üçün. Amma əfsuslar olsun ki, çünki özümüzü yetərincə mənəvi cəhətdən yetişdirməmişik, başqalarının uğurlarını görəndə özümüzü sınmış, uğursuz kimi görürük. Ona görə mənim tövsiyəm sizə budur ki, əzizim, sosial şəbəkələrdən kifayət qədər uzaq qalın. Lazım miqdarda mətn oxumaq üçün girin, kimləri isə gəl elmi insanları izləyirsinizsə girin, elmi insanları izləyin, dünya görüşünüzü artıracaq səhifələrdə olun. Amma boş-boşuna girəsən, o nə dedi, o hansı şəkli qoydu, insanların anca dayanmadan həyatına baxasan, o şəkli qoydu, bu filan kəs, filan şəkli qoydu, filan kəs, filan yerdən video çəkli qoydu, bu müqayisələr bizim psixoloji rahatlığımızı bir-birinə vurur. Bizim mənəvi aramlığımızı, şükür eləməyimizi azaldır. Sanki elə az qala naşükürləşirik ki, ilahi, bax, yəni hamı yaşayırdı özü üçün. Bu müqayisələrdən tam uzaq qalacaq söz. Təqribən 15 dəqiqə bu müqayisə haqqında danışdım. Keçəm ikinci məsələyə. İkinci sözümüz, ola bilər bu 6 dərsimizdə indi 20, 30, 40 bilmirəm nə qədər fürsət olsa biz sizə təzə-təzə sözlər deyəcəyik ki, mənəvi aramlığımızı təmin eləsin və psixoloji rahatçılığımızı bizə qaytarsın. İkinci məsələ bu fəlsəfi baxışa sahib olmaqdır. O nədir? O budur. Həyatda sabit bir şey yoxdur. Həyatda hər şey dəyişir. Hər şey. Cavansansa bir gün qocalacaqsan, gözəlsənsə bir gün normal şəkildə gözəlliyin əldən çıxacaq, sağlamsansa mütləq bir gün xəstələnəcəksən. Bu həyatda mütləq bir gün ananı itirəcəksən, atanı itirəcəksən, bacını, qardaşını itirəcəksən, ola belə Allah eləməmiş, övladımızı itirək, yaxınımızı itirək, ayrılıqlar olacaq. Bunu bilmək, bax bu fəlsəfəni bilmək, buna görə yaşamaq, gözlənilməz deyə bir şey yoxdur. Ki, birdən yatıb durdum, mən yaxınımı itirdim. Bunu bilməlisən həyatda. Bu hər zaman olacaq. Ola bilər, ola bilər bugün ola, ola bilər sabah ola. Bu səni narahat etməsin. Bu məni səni narahat etməsin. Bir gün biz itirəcəyik, bir gün gəncliyimizi, bir gün yaxınımızı, bir gün əzizimizi və bu itkini bir ilahi imtihan olaraq görək. Bu itkiləri bir həyat fəlsəfəsi olaraq görək. Allah hər kəsin atanasını salamat eləsin, hər kəs Allah əzizlərinə uzun ömür versin. Mənim yadıma gəlir, bunu demək istəmirdim, sadəcə indi zeynimə gəldi deyirəm. Yadıma gəlir, mənim 19 yaşım var idi, harada sanırsan 21 il bundan öncə. Bəli, 2000-ci ildə. Məsələn, mən orada, məsələn, digər bir şəhərdə hövzə təhsil alırdım.
Cəlilabad dedim, masallı da oxuyurdum, orada təhsil aldım. Gece saat 2-də, 3-də gəldilər dalımca yaxınlarımız və çağırdılar ki, mənə sənin atan xəstədir. Mənim atam da sağlam idi əslində. Bir xəstəlik var idi ya, amma məsələn, dünyadan gedəcəyini düzü mən bilmirdim. O cavan gənc yaşında, 45 yaşında həyatını dəyişdi. Allah bütün ölənlərizə rəhmət eləsən. Mən ilk eşidən kimi saat 2-də, 3-də gəlib demirlər ki, sənə atan xəstədir. Mənim 19 yaşım vardı. Yəni, düşüncələrində bu idi ki, məsələn, ola bilər, çox ağır bir travma keçirdim. Atadır, dünyasını dəyişib, narahat oldum təbii ki. Amma özüm birinci bu sözü dedim ki, rəhmətə gedib. Bunlar məndən eşitdəndən sonra bu sözü, bunlar cürətləndirlər, deyilər, düzü rəhmətə gedib. Dedim, Allah rəhmət eləsin, inna lillahi və inna iləyhi raciun. Hamımız Allahdan, hamımız Allaha doğru gedəcək. Baxın, mən özümü belə özümə bu fikri təlqin etdim ki, mənim də 20 yaşım var, 30-40 ildən sonra da mən də yoxam da hələ normal yaşasam, hələ ölməsəm, bir hadisə qabağa gəlməsəm, 30-40 ildən sonra görüşəcəyik yenə atamla. Yəni, bu fikirlə çox rahat, təbii ki, o insan o duyğusal cəhətindən atasını itirib bir ağlamaq falan, bunlar normaldır. Amma etiraz eləyək, insan niyə belə oldu? Yox, baxın, bunu qəbul eləyək, bunu bir kərə qəbul eləyək. Həyatda hər şey dəyişir. Həyatda hər şey dəyişir və bu təkcə mənə aid deyil bu dəyişənlik. Yəni, sadəcə mənim kimsəm ölmür. Mənim maddi cəhətdən sadəcə sıxıntılarım olmur. Sadəcə mənim övladlarım mənə sıxıntı olmur, ya mənim ailəm mənə sıxıntı olmur. Bu hər bir yerdə var. Hərədə bir şəkildə var. Var. Bu ümumidir. Bunu qəbul eləyək. Və buna normal baxaq. Buna normal baxaq. Xəstələnsə də normaldır. Kimsə də ölsə normaldır. Mənim evim yandı birdən. Ola bilər. Baxın, bunu qəbul eləyək ki, həyatda bunlar baş verə bilər. Mən demirəm, duyğusal olmayaq, məsələlərə duyğusal yanaşmayaq. Mən deyirəm, yersiz həssaslıqları qoyaq kənara. Yersiz incikliklər, yersiz Allaha etirazları. Ümumiyyətlə, Allaha gələk insan, əstəxullah, heç bir şəkildə etiraz eləməyə. Xoş sözlərə görə də çox sağ olun. Allah hər birinizin ölənlərinə rəhmət eləsin. Baxın, ümumiyyətlə, həyat fəlsəfəmizi düzətsək, çox şey düzələcək. Və bunu bilsək, ki, bu hamı üçün baş verir. Sizə bir söz deyim, əzlərim. Korona virusu gəldiyi zaman nə baş verdi? Hamı sıxıntıdaydı, hamı nicaran idi. Bu virus necədir? Bəli, bu virus insanların ölümünə səbəb oldu, qəbul. Amma bunu da qəbul eləyək ki, o deyilən qədər də qorxulu olmadı. Yadınıza gəlir, birinci o təbliğ olunanda koronavirusu. Göstərdilər küçələrdə insanlar yıxılıblar, titrəyirlər, əsirlər. İnsanlara bu vahimə gətirdilər. Qorxu yaratdılar insanlarda. Sonra gördülər ki, yox, elə məsələn başqa viruslardan biraz fərqlidir. Biraz sıxıntıları var, amma o deyilən qədər olmadı. Mənim sözüm buradır. Siz ilk ərəfələrdə əgər bu virusa yaxalanan birinci şəxs olsaydınız, nə olardı? Bütün ölkənin xəbəri sizdən danışardı. Falan şəhərdə, falan yerdə, falan məkanda, falan kəs tutuldu. Sizin üçün bir vahimə olardı. İlahi, həyatının dəhşətli bir hadisəsi olardı. Dəhşətli bir faciə. Nəinki sizin üçün, sizin bəlkə yaxınlarınız üçün, nəsliniz üçün, hamı üçün. Amma bu xəstəlik yayıldı. Yayıldıqca nə oldu? Nisbətən adiləşdi. Demirəm, və xəstəliyə adiləşsin, xəstəlikdən qorunmaq lazımdır. Mən fəlsəfi cəhətdən deyirəm, psixoloji cəhətdən deyirəm. Adiləşdi. İndi kimsə korona ola bilər tutsa, məsələn, 20-30% qorxu qalacaq da o narahatçılıq. Amma ilk gün tutsaydı o 100%, 100 də keçərdi. O qədər, yəni, dəhşətli bir qorxulu vahimə idi. Sözüm buradadır ki, insanlar biləndə ki, bir problem hamı üçün var,
rahatlaşır. İnsan biləndə ki, problem sadəcə mənə aiddir, insanla rahat olur. Bəzi insanlar həyata bu cür baxır. Bəzi insanlar elə bilir ki, problem ancaq bunun olur. Bunun övladları pis çıxdı. Bunun ailəsində problem var. Bunun evində dava var. Bu ancaq ilahi imtihanları yaşayır. Bu ancaq elə, məsələn, axar çaya gedir, quruyur. Belə deyil, əzizim, bu qədər negativ olmayan həyata belə baxmayan. Bunu deyim ki, əslində belə deyil. Çox zaman biz problemsiz yaşayırıq. Allah həyatı elə yaradıb ki, çox zaman xoşbəxtik. Özümüz naşükürük, qədrin bilmirik. Çox zaman xoşbəxtik. Problem də olanda bilin, bu problem hamı üçün var. Hamı üçün var, çünki həyat daim dəyişir. Heç bir şey sabit qalmır. Nə yaxşılıqlar sabit qalır, nə pisliklər sabit qalır. Dəyişir və bu problemlər də hamı bir şəkildə bununla üzləşir və önəmli olan onu həll eləyib keçməkdir. Vəllahu xeyrun və əbqa. O ki, həmişə qalır, həmişə yaşar. Allah Taaladır, Allahın zatıdır, Allahın sifətləridir. Qalan dost da dəyişir, sevgililər də görürsən, vəfasız çıxa bilirlər, ailədə vəfasızlıqlar ola bilər, yaxınlarından vəfasızlıqlar görə bilərsən. Özünü çox incitmə, bunlar olan şeylərdir. Bunlara görə özünü narahat hiss etməyin. Bu mövzudan da keçirəm. 3. Mən əzizlərim, suallarınızı sonra oxuyacağım. Gələn dərsin əvvəlində çalışacağım, onlara cavab verəm. Çünki o imkanım indi yoxdur, bütün suallara baxa biləm. 3-cü məsələ, bədbin olmamaq. Su-izzən, Quran ibarəsi ilə deyək. Su-izzən etməmək. Nə Allaha qarşı bədbin olaq, nə öz potensiallarımıza qarşı bədbin olaq, nə ətrafdakı ailəmizə qarşı, dostlarımıza qarşı bədbin olaq, bədgüman olaq. Bəzən evin içərisində görsən, kişi öz qadınına bədbindir, bədgümandır. Qadın əlində telefon götürüb, bədgümanlıq eləyir. Görəsən, o əlində o telefonu götürdü, niyə o bir otağa keçdi? Ya kişi telefon əlində, indi vacib işi var, indi istəyir, kimi nəsə, yaxın dostlar nəsə bir söz desin, qadın bədgümanlıq eləyir. Valideynlər övladlarına bədgümanlıq eləyir. Bilirsiniz, bədgümanlıq olanda nə olur, bədbinlik olanda nə olur? Həyatı özünüzə zəhər eləyirsiniz. Həyatı ailənizə zəhər edirsiniz. Ailədə etimad birinci dərəcədədir. Ailədə bir-birinə qarşı etimad, güvənmək o ailənin əsas sütunudur. Ailədə ki, bədbinlik oldu ya. O gərək həll olma. İnsan eləyə bilər öz həyat yoldaşına kənara çıxa. Deyək ki, bax, mənim ürəyimdə belə bir şeytani vəsvəsələr var. Məsələn, niyə belə olur? Gəl, məsələn, bu işi gəl. Məsələn, telefonumuza lütfən kod qoymaya. Mən vəsvəsəm var, şeytan vəsvəsə edir. Eləməyək bu işi. O bədgümanlıqları aradan apar. Nə varsa evdə edin. Telefonunuzu evin ortasına qoyun, gedin, yatın. Adi, normal yanaşın bir-birinizdən. O evdə artıq güvənz yaransın bir-birinizə qarşı. Bir yerə gedirsiniz, deyiniz, mən filan yerdəyəm. Bir yerdə zəng eləyin, xəbər veriniz ailənizə ki, mən filan yerdəyəm. Məsələn, ola bilər gecələm. Baxın, bir-birinizə qarşı o güvənzi, güvənd yaranana qədər bu işi görün. Bu işi görün. Çünki güvənz ailədə çox önəmlidir. Olmasa, mənəvi çöküş və psixoloji narahatçılıq, gərginlik qaçılmazdır. Ona görə əzizlərim, rahat bir-birinizə güvənmək üçün əlinizdən gələni eləyin. Suizən eləməyin bir-birinizə. Bədgüman olmayın. Quran-ı Kərim də buyurur. Ya əyyuhəlləzinə amənu iştənivu kəsirəm minəzzən innə bəzən zənni ismum. O cümanlardan uzaq qalın, o cümanların bəziləri günahdır, bəziləri suizəndir, bədbinlidir. Bir-birinizə qarşı bədbin olmayın. İnsanlara qarşı ümumiyyətlə bədbin olmaya. İnsan, baxın, əgər bir-birimizə qarşı etimadsız, yaşasız bilirsiniz nə olar? Heç kimə mən güvənə bilmərəm, heç kimə.
Onda mən necə rahat başıma atım yatım? Necə başıma atım rahat yatım? Ailəmə mən güvənə bilmirəmsə. Yaxınıma güvənə bilmirəmsə. Güvən problemin həll edin. Belə problem yaşamayın. Əgər varsa onu həll edin. Çünki bunlar köklü məsələlərdir. Bunlar həll olmasa siz o mənəvi aramlığa, o psixoloji rahatçılığa çata bilməyəcəksiniz. Ona görə özünüz bunu bir özünüzə deyin. Deyin ki, filan kəs, bu şeytanın vəsvəsəsidir. Aha, gəldi məni vəsvəsə eləməyə ailəmə qarşı. Bunu qoyuram kənara, şeytan, adın qoyuram şeytan, deyirəm şeytan, məni aldada bilməsən, məni ailəmə qarşı bədbin eləyə bilməzsən, məni dostuma qarşı bədbin eləyə bilməzsən. Bəli, ortada ciddi suallarınız varsa, deyirəm, gedin o suallarınızı çözün dostunuzla, ailənizlə. Deyin, bax, mənim bu suallarım var. Lütfən bu sualları çözək və bu mənfi hisslər məndən geçsin. İstəmirəm bu hisslərlə yaşayam. Çünki siz bu hisslərlə yaşaya bilməz. Zihnimizdə ailəmizə qarşı bədbinlik var. Səndədir ya. Problem səndədir bədbinlik edirsən. Problem səndədir öz yaxınına, öz ailənə, öz valideyninə, öz övladına, öz xanımına, öz bəyinə etimad edə bilmirsən. Problem səndədir. Güvənməyi bacaracaqsan. Güvənməyi bacaracaqsan, dedim əlbəttə suallarımız varsa ailəmizlə o sualları kökündən həll edib çözəcək ki, o suallarla yaşamayaq. Dördüncü məsələ ki, buna yaxın olduğuna görə elə bunu burada dördüncü olaraq qeyd edirəm. Çox kontrol eləyən nəzarətçi olmayaq. Bizi yoran məsələlərdən də biri bilirsiniz nədir, əzizlərim? Hər şey istəyirik kontrol edək. Övladım kimlə dostluq edir? Dostluğunda kimlər var sosial şəbəkələrdə? O nə bilim, hara getdi? Hardan gəldi? Ya müdirəmsə, o işçi nə inir? Bu işçi nə inir? O müəllim nə cür dərsindədir? Bu müəllim niyə gecirdi dərsinə? O şagird niyə belə elədi? Evdə niyə, məsələn, işıq filan vaxta söndü, filan vaxta niyə yuxudan duruldu? Daim hər şeyi nəzarət altında saxlamaq sizi yoracaq, həyatdan bezdirəcək, bitəcəksiniz. Biraz insanların şuuruna hörmət edin. İnsanların şuuruna hörmət edin. Məsuliyyəti tapışırdınsa kiməsə, bura, qoy özü işi görsün. Məsuliyyəti tapışırdın ailənə, dostuna, övladına sözünü dediyin bitdi. İcazə ver özü qərar versin. İcazə ver özü işi qabağa aparsın. Yox, bəzilərimiz hər şeyə gələk nəzarət edək. O yeməyin duzuna zəncə və biz baxaq. Nə bilim, o hardan getdi, hardan gəldi, nə geyindi, hansı rəngi seçdi. Baxın, buraxın biraz insanların səliqəsinə hörmət edin. Biraz insanların şuuruna hörmət etməyi bacarın. Yox, uşaqdır bilməz, bu böyüdür bilməz. Yox, o cür baxmayın. Hər kəs öz dərəcəsində, öz miqdarında şuuru da var, dərki də var, yaxşı, pisi də ayırır. Siz özünüzü boş-boşuna incitməyin. Başqalarını da incitməyin, lütfən. Əvvətə, bu demək deyil, biz əmr bir məruf eləməyək, yaxşılığa dəvət eləməyək, pislikdən çəkindirməyək, bu o demək deyil, ha? Və bu o demək də deyil ki, hər şeyin ipini buraxaq, azad, bir-birimizə heç nəzarət eləməyək, bu o da demək deyil. Bu, ifratsa nəzarətdən, hər şey kontrol eləməkdən uzaq qalmaqdır. Bax, bu odur, sözüm budur. Boş-boşuna hər şeyə yersiz nəzarət kontrol eləməyi buraxın. Bu da dördüncü. Beşinci məsələ çox-çox önəmlidir, çox-çox önəmlidir.
mükemmelsilik hissiyle yaşamak. Bu nedir? Baxın, bilmirəm siz nə qədər mükəmməlçisiniz, yəni aranızda nə qədər belə bir insan var, amma belə bir xüsusiyyətiniz varsa, lütfən bu xüsusiyyətdən azad edin, özünüzə yazığınız gəlsin. Mükəmməlçilik hissi nədir? Mükəmməllik hissi, mükəmməlçi bir insan nədir? İki şəkildə bu ola bilər. Şaquli, üfüqi. Şaquli nədir? Məsələn, mükəmməlçi insan budur ki, deyir, mən istəyirəm dərslərimdən 5 alam, bütün dərslərimdən. Əla qiymət. Birindən 4 alsam, qanım qaralır. Qanım qaralır. Bu, məsələn, bir sahədə olan mükəmməlçilikdir. Şaquli. Və yaxud o şaquli cəhətdə mükəmməlçi insan məsələn deyir ki, mənim istəyirəm ailəmdə bir dənə də problem olmasın. Hər şey 100% dörd-dördlük mükəmməlçilikdir bu. Problem istəmirəm. Eyb istəmirəm, nöqsan istəmirəm. Evimdə, misal üçün, evimdə heç bir şeyin nöqsanlı olmağını istəmirəm. Hər şey yerli yerində. Nə bilim, orada biraz şüşə əyridi, mən yuxu tutmur, o şüşəyincə qalxam düzəldəm. Orada nə bilim, istəkan belə qaldı, elə qaldı, nə bilim, maşının təşəri elə qaldı. Bir sahədə fərqi yoxdur. İndi bu evdə ola bilər, imtihanda mükəmməlçilik ola bilər. Gözəllikdə mənim hər cəhətdən məsələn üzüm yaxşıdır, amma burada bir dənə xalım var, məni narahat edir. Bədənimdə burada bir dənə ləkə var, məni narahat edir. Ya saçım bu şəkildədir, məni narahat edir. Ya dişimdə filan problem var, mən da heç nə. Mükəmməlçi insanlar bu cür baxır, ha. Bir dənə eyb oldu, yuxu tutmaz, qanları qaralar, əsəb keçirdərlər. Ay bala, nə olub? Məsələn, mənim İstədiyim telefon modeli alınmadı. Mən istəyirdim, məsələn, telefon modeli, məsələn, 10 olsun, 9 oldu, 8 oldu. Oldu, oldu, cəmatı 5 yoxdur. Şaquli şəkildə mükəmməlçi ruhlu insanlar bir sahədə xəstəliyə düşürlər. Məsələn, ya telefonbaz olurlar, istəyirlər ancaq telefonlar, başqa şeylər önəmli deyir, ha, telefonda birinci olsunlar, ya nömrədə birinci olsunlar, ya nə bilim, ev məsələsində hər şey əla olsun. Bu, şaquli mükəmməlçidir. Üfüqi nədir? Üfüqi bədbəxtçilikdir. Üfüqi, yəni yıxıl öl. Üfüqi cəhətdən mükəmməlçi insanlar istəyir hər şeydə birinci olsunlar. İdmanda birinci olsunlar, gözəllikdə birinci olsunlar, elmdə birinci olsunlar, nə bilim, pulda birinci olsunlar, dostlarla yaxşı bunların olsun, ailəyle yaxşı bunları olsun. Biri naqis oldu, bunlar deyirlər ki, həyat boş şeydir, mənasızdır, bu nə həyatdır, bu nə yaşayışdır. Niyə? Çünki hər şeydə o qədər mükəmməlçidirlər ki, biraz bir şeydə aşağı olsalar, görsən, istədikləri kimi getmir həyat. Mən istəyirdim, evim şəhərim falan yerində olsun, alınmadı. Maraqsız gəlir. Ürəyimdə qaldı o ev. Ürəyimdə qaldı o maşın. Ürəyimdə qaldı, nə bilim, falan iş. Lütfən ürəyinizə sahib çıxın. Lütfən ürəyinizdə bu qədər ilişib qalmasın bu dünyanın bu maddi duyğuları. Baxın, Allah bizi elə yaradıb ki, əzizlərim. Hamımız kamalı sevirik. Bu gözəldir. Bu qədəri gözəldir. Hamımız kamilliyi sevirik. Kamil olmaq istəyirik. Bu da gözəldir. Bura qədər gözəldir. Allah bu hissi bizdə verib. Bu hissi Allah bizdə qoyub hər şeyin kamalına çatmaq, hər şeyin ən əlasına sahib olmaq. Bu duyğu, kamala meyil insanın fitrətində var və bu gözəldir. Bura qədər yaxşı. Problem bilirsiniz, hardadır. Problem oradadır ki, mən əlaya çatmayanda özümü naqis hiss edirəm. Kompleksə düşürəm. Özümü dəyərsiz hiss edirəm.
öz güvənimi itirirəm. Bak, problemler buradan başlayır. Nəinki o, o duyğun olması yaxşıdır. Hə, nə olsun ki, pulum olar, evinə yaxşısını da alaram. Dərs oxuyaram, nömrənə yaxşısını alaram. Evlənəndə çalışıram, ailəyə yaxşısına sahib olam. Əla, bu hissin özü əladır. Bilirsiniz, problem haradadır. Problem oradadır ki, misal üçün mən dərslərimin hamısından 5 aldım, ikisindən 4 aldım. Özümü dəyərsiz hiss eləməyə başlayıram. Bax, problem buradadır. Bu bədbəxtçilik buradadır. Problem odur ki, mənim ailəmdə hər şey gözəldir. İndi, məsələn, bir dənə pis xasiyyət var. Məsələn, müəyyən bir, məsələn, tez əsəbidir və ya məsələn, müəyyən bir sahələrdə problemi var. Bizim ailə ailədir. Bizə də düz ailə, biz ailədirik. Ay bala, sənin ailəndə o qədər gözəl xüsusiyyətlər var. O iki dənə də ev olsun, nə olsun ki? Bu qədər mükəmməlsiz axı nəyə lazımdır? Biraz sadələşək, biraz zehnimizi tərbiyə eləyək, zehnimizə sahib çıxaq. Düzəldək özümüzü, əzizlərim, özümüzü düzəldək. Bu mükəmməlsizlik hissindən xilas olaq. Telefonumuz istədiyimiz model olmadı, ondan aşağıdır. İlahi şükür, evimiz istədiyimiz yerdə olmadı. Ümumiyyətlə, evimiz olmadı, icarədə qaldıq. İlahi şükür, insanlar var ki, icarə pulu tapa bilmirlər. İnsanlar var ki, taksiyə pul tapa bilmirlər. Maşınım yoxdur, taksiyə ki, minə bilirəm, avtobusa minə bilirəm. İnsanlar var, avtobusa minə bilmirlər. İlahi şükür, bu qədər mükəmməlçilikdən yaşamayaq. İnsanlar var ki, ailəsində o qədər ağır problemlər var ki, o problemin onda biri səndə olsa, bağrın çatlayar. Problem dedin, evində var, ailəndə var. Həll elə, öz psixologiyu düzəl, mənəvi aramlığı düzəl, Allaha yaxınlaş, Allaha zikr eləmək unutma. Əla, zikrillahi tətməinnəl qulu. Allaha yada salmaqla ürəklər aram olar. Allaha yaxınlaşmaq cəhətindən kamilləşək. Mənəviyyatımızı kamilləşdirək. Təvazümüzü çoxaldaq. Allahın qarşısında ibadətimizi gücləndirək. Ruhumuzu yüksəldək. Bu sahələrdə gözəlləşək. Bu sahələrdə maddi cəhətlər olsa gözəl olmasa da olmayıb. Mənəvi cəhətdə də hətta insanıq da, insanıq səhv eləyə bilərik. Səhvimiz oldu, tövbə eləyək. Allah bağışlayandır, bunu unutmayaq. Amma məndə niyə səhv oldu, özümə vurun, başıma çırpım, yox. Günah elədün, səhv elədün, tövbə elə, pərişan ol günahıva görə. Deyə ilahi, day bunu eləmərəm, bu səhvə geri dönmərəm. Məni bağışda Allahın rəhmətindən məyus olmaq günahların ən böyüküdür. Orada belə, yəni məsumcasına biz yaşaya bilmərik. Düşünməyin ki, biz gələk məsum kimi yaşayaq. Biz məsuma yaxınlaşa bilərik. Orada belə yerimizi biləcək, ona görə rəftar eləcək. Əzizlərim, lütfən özümüzü yersiz, mükəmməlçi psixologiyasından yormayaq. Bəli, ümid edirəm, hər şey qaydasında gedir. Digər bir məsələ ki, burada mən çox vacib məsələdir sizə deyəcəm və bizim həyatımızda psixoloji narahatçılığımıza çox səbəb olub. Çox, çox, çox. O nədir? Utancaqlıq. Deyəcəksiniz ki, bunu necə əlaqələndirək? Mən sizə indi bunu qəşəng əlaqələndirəcəm. Bu məsələni. Utancaq olmaq adətən bizə kənardan gələn təzyiqlər nəticəsində baş verir. Bizə kənardan gələn təzyiqlər. Misal üçün, bizim ailəmiz, bizi başqaları ilə, dedim o müqayisə məsələsində ilk dedim, müqayisə o qədər eləyiblər ki, bizdə o utanc hissin yaradıblar. Utanc hissin yaradıblar. Məsələn, görürsən ki, bir məclisə gedəndə utanırıq. Deyir ki, birdən hamı, o qədər bizə deyiblər, hamı səndən yaxşıdır. Elə bilir ki, hamı bizdən yaxşıdır. 22 bin məclisə deyirik, danışar o birdən gülərlər bizə. Gülərlər bizə. Özümüz özümüzdən utanırıq, danışıb, danışa bilmirik. Ağzıma saram, dişimə gülərlər. Nə bilim, yeməyi yiyəndə
Kaşığı Vilkaniyədə götürdüm. Ona baxanlar təbəssüm eləyərlər, deyərlər bilmir. İş görmək istəyirəm, deyirəm birdən alınmaz, gülərlər mənə. Daim bu utanmaqla özümüzü aramsız eləmişik. Özümüzü gərgin bir vəziyyətə salmışıq. İnanınız, cəmiyyətimizin bu məsələdə rolu böyüdür. Mənfi cəhətdən. Bir-birimizi yaxşı utandıra bilirik. Yaxşı. Gəlin, gəlir bəy evinə. Təsadüfən vurur. Məsələn, o nəsildə kimsə dünyasını dəyişir. Əmir Əhmətə gedir. Gəlin ayağı ağırdı. Yazıq gəlin. Bir ömür o utanc hissiyinə yaşayır. Hə, o gəlin gəldi, iki gün keçdi, Əmir Əhmətə getdi, nənə Rəhmətə getdi, ana filan oldu, qardaş filan oldu. Yazıq gəlin ayağını qoyulan, adın qoyulan ayağı nəhs, gəlinə o utanc hissini yaşadırlar. Yəni, bir-birimizi utanc hissi yaşada-yaşada bir-birimizi psixoloji cəhətdən narahat eləyirik. Mənəvi cəhətdən boşluğa salırıq, məyus eləyirik. Biri gedir bazardan, qonşudan nəsə alır, deyir, sən dünən məndən nəsə aldın, axşamacan bazarım getməz, sənin əlin ağırdı. Yazıq da utandığından o dükana girmiş, indi vay Allah, gedəcəm alacam, sübh çağı, səhər çağı gedəcəm alacam, deyəcək, əlin ağırdı. Baxın, bir-birimizi yaxşı utandıra bilirik, bir-birimizi həyatdan utandıra bilirik, özümüzdən. Öz əlimizin ağırlığından, ayağımızdan. Hamısı boş-boş söhbətlərdir, ya deyim sizə. Boş-boş, mənasız təfəkkürlərdir, məfkürlərdir. Bir-birimizi yaxşı utandırırız. Sən bazarı gedib də getməyib. Allahın ismətini qonurlar, gəlir-gəlir, mançəsi söhbət edib. Uşaq dünyaya gəlir, bir ömür uşağa deyirlər ki, sən dünyaya gəldin, sən ananı dünyaya gətirəndə rəhmətə getdi. Sən səbəb oldun, ana rəhmətə getsin. Bir ömür bu uşaqda bu utanc hissini mərhəmətsiz ola bilir. Baxın, utanc hissini qoyaq kənara. Özümüz özümüzə bilirsiniz nə deyək? Deyək ki, özümüz özümüzə. Kim nə deyir qoy desin? Mənim əlim də yüngüldü, ayağım da yüngüldü, mənim üzüm də nurludur, mənim içim də pakdır, özüm-özümü tanıyıram. Bunlar hamısı deyil. Bəzilərinə bilirsiniz nə deyirlər? Bilirsən də sənin gözün gözündə var, sən o gün gəldin, valla mən demədim, filan kəs dedi, onun gözündə var, o gəldi, qapımız çartladı, gəldi, evimizin filan yeri uçdu, gəldi, maşınımızın təkəri partladı, yazdığı elə utandırırlar. Az qarşı gözün gözü görürüm, gözün çıxarsın. Bir-birimizə niyə bu qədər rəhmsizsiz, niyə bu qədər mərhəmətsiz olmuşuq? Niyə bir-birimizi belə utandırırıq? Niyə bir-birimizə bu hissi, mənfi hissi veririk? Ona görə, əzizlərim, icazə vermiyoruz kimsə sizdə bu hissi yaratsın. İcazə vermiyoruz kimsə sizə bu hissi, dəyərsiz hissini versin ki, sənin gözündə var, sənin əlin ağırdır, sənin ayağın ağırdır, sənin nə bilim, nəhsən, sən eləsən, sən biləsən, sən bacarıqsızsan, sən çox köksən, utandırırıq bir-birimizi, sən bilirsən, çox arıqsan, çox cılızsan, sən, baxın, arıqam özüm üçün, kökəm özüm üçün, istedadım zəifdir özüm üçün, başqa şeydə çox gücləyəm. Əl bazarığım güclüdür. Məli insanların dəyəri onların köklüyü ilə, arıqlığı ilə, nə bilim onların savadı ilə, onların, baxın, bizim özümüzün, şəxsən özümüzün dəyərimiz var. Öz dəyərimizi bilək, öz qədrimizi bilək. İcazə verməyək, kimlərsə bizi utandırsan. O nə deyər, bu nə deyər, kim nə deyər özü üçün. Mən nəyərliyəm, məni Allah izzətli yaradıb, məni Allah şərəfli yaradıb və mən çox dəyərliyəm. Bu təfəkkürlə yaşayaq, icazə verməyək, biz utandırsın. İcazə verməyək, reklamlar biz utandırsın. Reklamlar elə şəkildə gedir, ya seriallar elə şəkildə gedir. Ailə oturub, məsələn, cuya hər gün
Bunların evinde mesela seriallarda budur gösterilir. Bunların evinde herkes bu en pahalı paltarlarla oturup portakal su içirler ve her şey ala, problem yok. En pahalı telefonlar, en pahalı, yani güya herkesin şirketi var. Seriallarda bu cür gösterilir aileleri. İdeal aile yani bu. Şirket başlığında oğlan, kız şirketin şerikidir. Hatta her şey, yani ala, siz bədbəxtuda insanlar. Belə deyil, əzizlerim. Hayat belə deyil. Hayatta 80% insanlar zahmet çekir, təlaş edir. Budur, normal hayat budur. İndi 10%, 5%, indi, ya indi haram yollaya ola bilər, müəyyən şanslarla ya ola bilər, doğrudan da zəhmət çəkiblər, indi o hayata çatıblar. Biz özümüzü müqayisə eləmiyə, hər kəsin bir istedadı var. Biri anadan gəlmə istedadlı olur, nə olsun, normaldır. Birinin gözəl səsi olur, birinin gözəl riyaziyyatı olur, birinin gözəl hər hansısa sahədə potensialı olur. O öz yerində 5%, 10% insanlar, normal insanlar normal həyat yaşarlar və çalışırlar, zəhmət çəkirlər və normal həyatlardır. Bizə icazə verməyək, seriallar bizdə utanç hissi yaratsın. Ümumiyyətlə serialların çox mənasızdır. Baxmayın, baxmayın, çalışın. Sosial şəbəkələrə də girəndə sizə bilgi verən, sizə həyat fəlsəfəsi verən, psixoloji cəhətdən sizə aram edən, sizi inkişaf etdirən insanları dinləyin, onlara qulaq asın. Və bu bir-birinizə də utanç hissi verməyin, ailənizə utanç hissi verməyin və xüsusilə də özünüz heç nədən utanmayın. Həya başqa bir şeydir, utanmaq başqa bir şeydir. O ki, dində bəyənilir həyalı olmaqdır. Məxsusən qadın olduğun daha çox həyalı olacaqsan, kişi də olduğun həyalı olacaqsan, abru biləcəksən, həyalı qoruyacaqsan. Bu tamam başqa bir mövzudur. Amma utanıram, danışmağa utanıram. Ora getməyə utanıram, nə bilim, qonaq gəlir, utanıram, gələcək, deyəcək, bunların evində filan şey yox idi, filan şey az idi, görsən, biz depresiyaya salır bizə. Qonaq çağırırlar, utanıram, nə geyinəcək, nədən utanırsan? Öz güvəniniz olsun, özünüzə inamınız olsun, gedin, utanmayın, qonaq çağırın, utanmayın, yaxşı insanlarla oturun, durun, hər şeyin ənə əlasını eləyin, utanmayın, çəkinməyiniz, özünüzü ifadə eləyiniz. O qədər bacarıqsız insanlar gəliblər, boş-boşuna görürsən, heç bir savaddan, heç bir yəni sıfır istedaddan gəliblər, o qədər qabağa keçiblər. Çünki utanmayıblar, sözlərin deyiblər, fikirlərin deyiblər. Ona görə ümid edirəm, bu sahədə də qabağa getmiş olarsınız. Bəli, dərsimiz dərs olaraq bitir və mən demişdim ki, ev tapşırığı, həyat tapşırığı deyəcəm hər söhbətin sonunda bir tapşırıq deyəcəm, bir. İki, üç, amma bugün vaxtımız belədir ki, yormuram sizi və bir tapşırıq sadəcə deyirəm. Bunu həyatınızın fəlsəfəsi edin. Hər dəfə bir şey deyəcəm. Ola bilə bəzilər üçün adidir, bəzilər üçün yox. Amma mütləq bunu da hər dərsin axırında yazın, qeyd eləyin. Və bütün dərslərimizdə lütfən yazın, qeyd eləyin, dəftərə yazın, kağıza yazın, bilmən nəyə yazırsa yazın, videolara zapis eləyin, heyfdir. Yəni, yadigardır o, sən azı qalsın və tez-tez baxın. Bəli, bugün bunu deyirəm sizə tapşırıq olaraq. Əzizlərim, həyatda yox deməyi öyrənəcək. Mən bunu bəzi dərslərdə demişəm, burada xüsusi olaraq deyirəm. Həyatda yox deməyi öyrənəcək. Bu nə deməkdir? Bizi belə öyrədiblər uşaqlıqda. Baxın, əminin hörməti yerində, dayının hörməti yerində, xala, bibi, hamının hörməti öz yerində. Əlimizdən çatan qədər insanlara kömək mütləq eləyək. Mütləq. Əlimizdən çatan qədər insanlara yaxşılıq mütləq eləyək. Çünki insan yaxşılıq elədiyisə, mənəviyyatı gözəlləşir, ruhu təmizləşir. Yaxşılığı mütləq eləyək. Amma bir şey ki, əlimizdən gəlmir. Bir şey ki, bizi stresə salacaq. Bir şey ki, bizi istiraba salacaq. Orada deyək, yox, eləyə bilmərəm. Üzürlü bil. İmkanım yoxdur eləyəm. Bacarmaram. Bu qədər rahat. Bu qədər rahat. Gedək filan yerə. Getmək istəmir.
İndi mən desəm gəlmirəm, deyəcəklər bu yenə gəlmir. İstəməyə gedirik. Yox əzizlərim, çox rahatdır ki, mən gəlməyəcəm. Niyə? İstəmirəm, bu qədər sadə, bu qədər bəsit. İstəmirəm gələm. Niyə narahatsız ki, əzizlərim, niyə narahatsız ki? Narahatsan ki, məsələn, səni az sevəcəklər. Səni sevən zatən səni özünə görə sevəcək. Sənin dəyərlərinə görə sevəcək. O birdən narazı olar, bu birdən narazı olar. Onu da orada razı salın, bunu da burada razı salın. Bir də görəcəksən ki, Allah eləməmiş, vurdun xərçəngdən öldün. İnsan nə qədər stres keçir der ki, onu orada razı salın, bunu burada razı salın. Bax, Allahımızı razı falan işi görməsəm, əziyyət çəkəcəm. Biraz yox deməyi öyrəşək. Çünki hər kəsə hə desək, çatdıra bilməyəcək. Hamı da birüzü bizdən narazı qalacaq. Çünki hamı da bizdən elə kamillik istəyir də, iş tapışırıblarsa bizdən ən yaxşı, ən əla şəkildə görməyimizi istəyirlər. Eləməyəndə də onsuz da narazı qalacaqlar. Baxın, işləri böləyək, özümüzün həyat fəlsəfəmiz olsun, özümüzün işimiz olsun. Kənarında İmkan daxilində insanlara işin yola apara bilirsin, mütləq eləyək. Amma hər kəsə buna da hə, yaxşı bunu da eləyərəm, bunu da tapışırlar, gələ elə, hətta deyirlər də eləyim, bunu da deyirlər, götür apar, deyirlər də götürüm aparım, hər kəsə hə, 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 axırda bir üstün olacaq, axırda özümüz özümüzdən yorulacaq, özümüz bezəcək özümüzdən. Biraz yox deməyi öyrənək, övladlarımıza da öyrədək. Bədbəxtçilikler buradan başlayır. Uşağa çox üzr istəyirəm. Sigaret verir dostu. Deyir verdi mən de yox deyə bilmədim. Övladınızı öyrədəcəksiniz yox deməyə. Ona zərərli olan hər şeyə yox deməyə öyrədəcəksiniz. Özünüzə də bunu öyrədəcəksiniz. Sizi incidən, sizə zərərli olan hər şeyə yox deməyi öyrənəcəksiniz. Bu da bizim tapşırığımız olsun. Həyatda bunu mütləq şəkildə o dediklərimizlə birlikdə hamısını işə aparın. Mən çox təşəkkür edirəm və artıq biz təqribən bir saatdir sizinlə birlikdəyik. Yazdan bütün gözəl sözlərə görə çox minnətdaram. Nə yaxşı varsınız, nə yaxşı bizimlə oldunuz. Sabahları eyni saatda yenə də sizinlə olacağıq və gələn həftə və o bir həftədə yenə də 6 bazar sizinlə olacaq. Bu 6 dərs inşallah bizimlə olun. Sizdən olmaq mənim üçün çox doğrudan da dəyərlidir. Sizin qulluğunuzda olmaq. Özünüzə yaxşı baxın, Allaha əmanət olun. Sağ olun, Allah amanda qalın.